olarak Lənkəranda Xan Lənkəran könülləri fəaliyyət göstərir. Bu da ki, Lənkəran Gənclər İdman İdarəsinin dəstəyi ilə fəaliyyətə başlanmışdır 2015-ci ilin 1 iyun tarixindən. Bir günə qədər ətrafında 100-ə yaxın tələbə gənc toplanmışdır könüllü olaraq. Müxtəlif mövzularda təlimlər, tədbirlər sərbəst şəkildə keçirilmişdir. Təbii ki, Gənclər İdman İdarəsi dəstəyi olaraq bir gün məqsədimiz ətrafımıza gəncləri bir araya gətirmək, onlarla dostluq münasibətlərini qurmaq, sırf əlaqələr qurmaq məqsədimiz bundan ibarətdir. Və rayon ictimai siyasi həyatında fəal olmaq, özünün gələcəkdə sərbəst şəkildə fəaliyyət göstərməsinə imkan yaratmaqdan ibarətdir. Bildiyiniz kimi Xan Lənkəran Könüllülər Klubu Gənclər və İdman Dərəsinin, yəni Lənkəran Gənclər və İdman Dərəsinin nəzdində yaranmışdır. Könüllülər Klubunu yaratmamızda məqsədimiz Lənkəranda aktiv gənclərini və ya aktiv olmaq istəyi olan gənclərini bir şəbəkə şəklində birləşdirmək və Lənkəran ictimai siyasi həyatında uğurlu layihələrə imza atmaqdır. Bizim ətrafımızda birləşmiş Könüllülər Klubu özünə 100-dən artıq gənci birləşdirir. Bir neçə uğurlu layihələr həyata keçirilib könüllərlə birlikdə, həm sosial yönlü layihələr, həm maarifləndirici layihələr, həm intellektual şəkildə olan yarışlar və bu kimi tipli digər layihələr. Bu qrup Gənclər İdman İdarəsinin fəaliyyətində, yəni onun Lənkəran şəhərində keçirdiyi gənclər siyasətində böyük bir rol oynayır və mənim bu işdə iştirakım məni həqiqətən sevindirir. Çünki bu prosesdə əvvəldən mən iştirak eləmişəm və bir növ o uşaqlara rəhbərlik, könüllərə rəhbərlik eləmək mənim üçün həm qürur vericidir, həm mənim öz işimdə bacaranı mənə böyük bir təcrübə qazandırdı. Və mən düşünürəm ki, ümumiyyətlə insan işlədiyi yerdə öz dəst xəttin qoymalıdır, öz yəni öz yolunu qoymalıdır. Yəni, özündən sonra işləyən insanlar üçün, onlar üçün bir təcrübə qoymalıdır və mən də bu idarəyə gələndə özümdən qabaq işləyən, gənclər saatində işləyən mütəxəssislərin təcrübəsindən yararlanaraq bu yola çıxdıq. Yəni, məndən qabaq işləyən gənclər sahəsi üzrə işləyən Əli müəllim var, təcrübəli bizim mütəxəssisdir və hal-hazırda bizlə işləməyən Məhəmməd müəllim var ki, onlar bu sahədə böyük işlər görmüşdür idarədə və onlar da könüllərlə işləmişdilər. Amma bu parakəndə halla baş vermişdi, müəyyən dövrlərdə olmuşdu, müəyyən tədbirlərin təşkilində olmuşdu, könüllər cəlb olmuşdu və tədbir bitdikdən sonra könüllər idarədən kənara uzağa düşmüşdülər. Amma biz istədik ki, ümumiyyətlə, hər zaman idarənin ətrafında könüllü bir qrup olsun və onlar bütün idarənin tədbirlərində yaxından iştirak eləsinlər və biz iyun ayında artıq buna qərar verdik və artıq biz prosesə başladıq. Və biz hər bir tədris otağında, yəni universitetdə və iki kollecdə tələbələrlə görüşüb onlara könüllülük nədir və könüllü olan insanlara biz nə vəd edirik və onlar özləri nə əldə edəcəklərlə bağlı görüşdük və biz 16 nəfər könüllüyünlə işə başladıq. Və bizim ilk tədbirimiz yadımdadır, Olimpiya oyunlarının, Avropa oyunlarının açılışına bağlı konsert təşkil edildi Əsgərliyə parkında və ilk tədbirimiz oldu və bir rayon səviyyəsində böyük bir tədbir oldu, bu televiziyalarda işıqlandırılır hər bir tədbir və başladıq və həmin o tədbir də bizim artıq fəaliyyətimizin startı oldu. Bir çox təşkilatlara qoşulmuşam və təşkilatda könüllü kimi fəaliyyət göstərirəm. Bu təşkilatdan biri də Lənkəran şəhərində fəaliyyət göstərən Gənclər və İdman İdarəsinin nəzdində olan Xan Lənkəran könüllüsü bir qurumdur. Bu quruma 2 ildən artıqdır ki, fəaliyyət göstərirəm. Və Xan Lənkəran könüllüsü kimi bir çox uğurlu nailiyyətlərə imza atmışam və Xan Lənkəran könüllüsü kimi intellektual oyunların keçirilməsində həmkarım Zamin Ağazadənin bir yerdə fəaliyyət göstərirəm. İntellektual oyunlara öz şəxsi marağım olduğuna görə intellektual oyunları seçdim və intellektual oyunlarda biri olan Xəmsə intellektual oyunum da hal-hazırda təşkil edənlərdən biriyəm və fəal iştirakçılarımdanam. Artıq bir ildir ki, fəaliyyət göstərirəm. Mən Xan Lənkəran könüllüləri haqqında, yəni Lənkəranda oxumağıma baxmayaraq onlar haqqında məlumatım yox idi. Sonrasında dostlarım, tanışlarım, onların Xan Lənkəran könüllülərində fəaliyyətini görəndən sonra mən də qərar gəldim ki, bu könüllülərə qoşulum. Bu könüllülərə qoşulandan sonra isə mən Xəmsə yarışlarının təşkilində
fəal iştirak etdim. O xəmsə yaşlarının təşkili mənə bir çox stereotiplər qazandırdı. Yəni bu stereotiplər isə kollektivlə işləmə bacarığı. Artıq 3 ildir ki, Xan Lənkəran köylərində fəaliyyətdəyəm. Ora qoşulmamın səbəbi Mehman müəllimin sayəsində buraya qoşuldum. Və burada bir sıra tədbirlərdə iştirak etmişəm. Biznes planlarının hazırlanması layihəsində, xəmsə intellektual oyunlarında. Əvvəllər universitet tələbələri, dostlarım tərəfindən mənə sadəcə oyunda komanda şəklində iştirak etmək təklifləri gəldi və mən də bu universitet daxili yarışlarda iştirak etdim. Və bundan sonra daha çox maraqlama səbəb oldu. Həmsə milli intellektual oyunu, nə harada zaman oyunu, branding milli intellektual oyunu və həqiqətən mənim maraq dairəmə düşdü. Bundan sonra qərara gəldim ki, mən intellektual departamenti seçim və bu maraq dairəmdə olan mövzularla araşdırım və intellektual departamentində bir çox yarışları artıq təşkil edim. Artıq iştirakçıdan əlavə təşkilatçı olum. Həmsə milli intellektual oyunu 2007-ci ildə Faiq Sonya tərəfindən yaradılıb və bu oyun beynəlxalq statusda malik bir milli intellektual oyunudur. Həmsə intellektual oyunun öz həmkarım Zamin Ağazadəl bir yerdə məktəblərdə və Kolleciv Universitet daxilində çempionat qurmuşuq. Məktəblər arası seçim turu oldu və ondan sonra möhtəşəm bir final oyunu keçirildi və mən də hayal ki, məktəblər arasında da həmsə milli intellektual oyunu mahiyyətini onlara başa sala bildim. Xan Lənkəran köylüləri ilə biz 2 ilə yaxındır ki, əməkdaşlıq edirik. Könüllülərin məktəblərə üstünlük verməsi bir müəllim kimi məni çox sevindirir. Çünki onlar mütəmadi olaraq məktəblər arasında intellektual oyunlar təşkil edir, müxtəlif mövzularda təlimlər aparır, debat müzakirələr təşkil edirlər. Bu da sanki şagirdlərə bir stimul verir, onlarda özünə inamı artırır, onların bir şəxsiyyət kimi formalaşmasına kömək edir. Bir də mən elə hesab edirəm ki, bu gənclər bizim şagirdlərimizə canlı bir tərbiyə nümunəsidir, onlar üçün bir örnəkdir. Nəinki şagirdlər, bu könüllülərlə əməkdaşlıq bir müəllim kimi mənim özümə də bir motivasiyadır. Belə kreativ gənclərlə işləməkdən zövq alıram. Könüllülərin təşəbbüsü ilə keçirilən xəmsə oyunları bizim məktəbdə də keçirilir. Hər dəfə bu oyunlarda iştirak etmək, hər dəfə biz çox vaxt bu oyunlarda qalib gəlirik. Bu oyunlar bizim həm bu dövrümüzdə, bu yaşımızda, inkişafımıza, bir komanda şəklində bildiyimizi daha da artırır. Bunun üçün də könüllülərə çox təşəkkürümüzü bildiririk. Burada xəmsə milli intellektual yarışlarına iştirak etdikdən sonra öz intellektual biliyimin artmasında çox böyük köməkçiləri olmuşdu. Biznes plan layihələrinin hazırlanmasında iştirak etdikdən sonra burada nitkimin inkişafında, cəmiyyət içində daha da fəal iştirak etməyimdə bir sıra köməkçiləri olmuşdu. 2016-cı il 2 fevralında Gənclər Günü ilə bağlı tədbirimiz oldu ki, həqiqətən də bu tədbir çox böyük Lənkəranda uğurla qarşılandı. Yəni, Lənkəran şəhər icra hakimiyyəti başçısı da həmin tədbirdə iştirak etmişdi və tədbirdə bizim könüllülərin fəaliyyətdə aktiv hiss olunurdu və bu tədbirin də həyata keçməsində bizim idarəmizin rəhbəri Yalçın müəllimə, Mehman müəllimə, Elbəy müəllimə və digər idarə əməkdaşlarına təşəkkürümüzü bildiririk ki, həqiqətən də bu tədbiri bizim könüllülərimiz üçün daha böyük bir stimul oldu. Hətta orada rayon rəhbərliyi tərəfindən mükafatlandırılan gənclərimiz də oldu ki, hal-hazırda da indi həmin gənclər universitet bitiriblər və başqa rayonlarda, başqa regionlarda da fəaliyyət göstərməkdədirlər. 2015-ci il avqustun 13-ü öz ad günümdə bu Xan Lənkəran könüllərinə qoşulmuşdum. Elə mənim üçün ən böyük hədiyyə idi. Bura qoşuldum, buranın öz fəaliyyəti ilə tanış oldum. Buranın öz fəaliyyəti çox şaxəli idi. Burada öz fəaliyyətimə, öz maraqlarıma uyğun teatr tamaşaları qurulurdu, teatr məşğələləri keçirilirdi. Mən özüm də QV-nlə məşğul idim. Doğrudan da Xan Lənkəran könüllüləri çox mehribandır. Çox mehriban kollektivi var, çox mehriban rəhbərliyi var. Yalçın müəllim, Mehman müəllim, Elbəy müəllim, sonra Əli müəllim. Çox həqiqətən də bizə çox yardımcı olurlar hər şeydə, hər cəhətdə, hər necə deyim, hər uğurumuzda yəni zəhmətləri var. Mən özüm Xan Lənkəran könüllərində yəni dostlarımızın dediyinə görə pozitiv bir insanam, pozitiv bir üzvəm. Yəni çalışmışam ki, həmişə belə mehribançılıq deyib gülmək olsun. Uğurlara gələndə isə Xan Lənkəran könüllərinin uğuru daha çox olur. Ən böyük uğurlarımızdan biri də uşaqlarla, öz dostlarımızla, Xan Lənkəran könüllərinin iştirakçılarıyla, üzvləri ilə birlikdə hazırladığımız
Zəncirlənmiş Fəryad adlı tamaşamız oldu. Yəni, ən yadda qalan uğurlarımızdan biri oldu. Lənkəran Dövlət Dram Teatrında çıxışımız oldu. Haradasa bir 7-8 ay bu Zəncirlənmiş Fəryad adlı tamaşanın üzərində məşq elədikdən sonra axır ki, çıxışımız oldu. Biz rəhbərimiz Adil müəllim olmaqla biz onun rəhbərliyi altında tamaşa məşqlərinə başladıq. Çox uzun sürən məşqlərdən sonra 2016-cı ilin may ayının 25-də bizim tamaşamız göstərildi. Həqiqətən də Lənkəran üçün bu çox böyük bir uğur hesab oluna bilərdi. Həm də bizim könüllərin ən böyük uğurlarından biri kimi mən bunu qiymətləndirərdim. Bu teatr tamaşası gənclərin, yəni heç bir sadəcə universitet tələbələri, humanitar kollec tələbələri, tibb kolleci tələbələrinin hazırladığı bir tamaşa idi. Tamaşanın məqsədi gəncləri maarifləndirmək, böylərə hörmət, insanlara əl uzatmaq idi. Deyə bilərim ki, Xan Lənkəran könüllərinin bugünə qədər qazanmış olduğu ən böyük nailiyyətlərdən biri bizim teatr layihəmiz olub. Bu layihəni biz könüllər ssenarisində özümüz fikirləşmişdik və yayın istisində, qışın soyuğunda 7 ay dayanmadan biz məşq etmişik və nəhayət ki, bu teatrı göstərməyə qismət oldu. Və bu teatr gənclər arasında, xüsusən Lənkəranlar arasında çox böyük bir sensasiya səbəb oldu və həmin teatrın baş rolları mən özüm oynayırdım. Tamaşanın məqsədi ondan ibarət idi ki, ailə daxili münaqişələr, gender bərabərliyi, narkomaniya, yəni onlara qarşı mübarizə idi. Orada həmin biz çıxışlarımızda ona açıq aydın bir üzə verirdik. Mənim öz rolum orada pul hərsi olan kürəkən idi. Yəni orada iştirak elədim. Həm də bizim yəni komanda şəklində işləməyimiz bu işi daha doğrulu elədi. Bizim çıxışımız, ora insanların bizim çıxışımıza rəğbəti, yəni orada bizdən qabaq teatrlar keçirilirdi, yəni peşəkar aktyorlar tərəfindən, amma biz sırf həvəskar aktyor olaraq orada iştirakımız baş tutmuşdu. Və həmin tamaşamız çox uğurla həyata keçdi. Demək olar ki, həmin tamaşada Xan Lənkəran könülləri tarix yazdı. Həmin tamaşada yəni, hər kəs çox razı qalmışdı, yəni bizim özümüz də çox necə deyim, çox gözəl, yəni duyğulanmışdıq, bizim sevinc gözyaşları var idi bizdə, yəni o qədər insanın əl çalmağı, yəni tamaşaçıları belə biz ağlatmışdıq, yəni gənclər olmamıza baxmayaraq. Çox böyük ajitasiya səbəb oldu Lənkəranda təhsil müəssisələrində, Lənkəran Tibb Kolleci, Lənkəran Humanitar Kolleci və Lənkəran Dövlət Universitetinin tələbələrinin böyük marağına səbəb oldu bu tədbir və çox böyük maraqla da qarşılandı. Bundan sonra artıq bizim universitetdə belə deyim ki, hətta barmaqla da belə göstərirlər ki, həmin tələbələrdir, yəni bunlar həmin tamaşada iştirak etmiş tələbələrdir. Bu həm də bizi sevindirirdi, həm də bizim gələcək işlərimizdə bizi stimul yaradırdı. Hətta onu da deyim ki, bizdən yaxınlaşıb avtoqraf istəyənlər də olmuşdu bununla bağlı. Son səhnəsi ki, son anə, son qutaracağı var ki, o tamaşaçıların ayaq üstə bizi alqışlaması doğrudan da çox nəmmi, onu yaşamaq lazımdır. Həqiqətən o səhnədə biz onu yaşadıq. Təsvir olunmaz bir şey idi də, yəni çox böyük bir uğura biz imza attıq. İlk dəfə universitetdə yoldaşlarımdan eşitdim. Tələbə Gənclər Təşkilatında bu haqda danışılırdı. Maraqlı gəldi və müraciət elədim. Necə könüllü olaram, onunla maraqlandım. Və Gənclər İdman İdarəsində gəldim, müəllimlərlə danışdım. Artıq mən də kollektivin bir üzvünə çevirdim. Yəni, qatıldığım elə ilk anlardan bəri təlimlərdə iştirak elədim. Artıq təsəvvürüm olmadı bir mövzularda belə mənim təsəvvürüm yarandı. Təcrübələr topladım təlimlər sayəsində. Yəni 5 günlük təlim var idi. Sağlam həyat tərzi ilə bağlı təlim vardı və bir neçə tədbirdə təlimdə iştirak edəndən sonra artıq özümdəki o şəxsi inkişafı görürdüm. Artıq mən özüm belə hardasa təlim keçə bilirdim. Hansısa bir insanlarla çəkinmədən ünsiyyət qurmağı bacarırdım. Xan Lənkəran könüllərinə qoşulduğum ilk gün biraz macəra dolu gün oldu. Çünki mən özüm də bilmədən dünyanın ən yaxşı qrup rəhbərinə dalaşdım. Yəni mən Mehman müəllim mənə həmin gün gəl könüllü ol deyə təklif edəndə məndən könüllü olmaz, mən nə bilən könüllü elədi, mən heç vaxt könüllü kimi fəaliyyət göstərmərəm deyə cümlələr qurdum. Sonra evə gedib oturub fikirləşib və yaxud da araşdırdım və gördüm ki, yəni əsl mənli işlərdir, yəni Xan Lənkəran. Sonra gəlib Mehman müəllimlə danışdım
məni Xanlənçaran könüllərinə qoşdu və o gündən artıq bir ildir ki, mən Xanlənçaran könüllüsüyəm. Və o gündən bu günə özümdə çox böyük dəyişikliklər görürəm. Əgər mən ilk günlərdə 2-3 insanın qarşısında çıxıb, ümumiyyətlə, adımı belə deməyə çox utanırdım. Amma artıq mən bir auditoriya qarşısında rahat və sərbəst şəkildə çıxış edə bilirəmsə, bunun ən böyük səbəbkarı Xanlənçaran könüllüləridir. Artıq bilirdik ki, Xanlənçaran könüllərinin üzvüyəm. Xanlənçaran könüllüləri haqqında məlumatı bir il öncə mən sosial şəbəkələrin birində əldə etdim. Bakıda təhsil aldığım üçün bir çox təşkilatlarda, bir çox yerlərdə fəaliyyətim olmuşdu. Və bir gün sosial şəbəkələrdə bizim region haqqında məlumat toplurdum və gənclərin fəaliyyətini göstərən bir Xanlənçaran səhifəsi gördüm. Maraqlandım, gördüm, çox gözəl fəaliyyətləri var və gəldim Lənkərana, Mehman müəllimlə görüşdüm. Fəaliyyətləri onlar daha da mənə izah etdilər və çox maraqlı cəlb etdi. Özüm də bu könüllərin üzvü oldum. Xanlənçaran könüllərinə təzə qoşulmuşdum ki, Mehman müəllim məni biznes plan layihəsinə yazdı. Və mənim heç ümidim yox idi ki, mən gedib orada birinci yer tuta bilərəm. Amma dostlarım sayəsində mən orada birinci yer tutub geri döndüm. Və bu mənim üçün baş ucalıq idi. Çünki mən ailəmin yanında uğur qazandım. İlk uğurumu qazanmışdım. Xanlənçaran könüllərinin yeni bir uğuru biznes plan təlimi oldu. Biznes plan təlimi 2015-ci il yanvar və fevral aylarına xətt edirdi. İlk öncə biznes plan təliminə Xanlənçaran könüllərinin iştirakı ilə dəvət olunmuş yerli təlimçilər tərəfindən bizə keçirildi və bu təlimçilər biznes planı yaradılması, biznes planı hansı təlimlərin daha məqsəd uyğun olduğunu bizə göstərdi. Xanlənçaran könüllərinə üzv olduqdan sonra bir çox fəaliyyətlərlə məşğul olmağa başladım. Bu fəaliyyətlərin ən başında biznes plan çempionatı dururdu ki, biz Lənkəranda bir çox biznes ideyaları düşündük və ideyaları Lənkəranda biznes plan halına çevirib Bakıya təqdimat etdik. Lənkəranda 3 komanda ilə təmsil olunurduq və 3 yerin üçündə biz qazandıq gəldik. Hal-hazırda da Lənkəran gəncləri olaraq bir çox layihələr, bir çox işlər vardır ki, bunu da əsas, belə deyək də, əsasını Xanlənçaran könüllüləri təşkil edir. Və bu cür könüllü təşkilatının canlı zonasında olması çox vacibdir və çox gənclərin inkişafına da dəstək göstərir. Daha sonralar biznes plan təliminin biz yazılmasını öyrəndik. Bakıdan dəvət olunmuş təlimçilərin sayəsində biznes plan yaratdığımız biznes planların qəbul edildi və digər rayonlarının, yəni şəhərlərin, Xaçmaz, Quba, Lənkəran gənclərinin bəzi şirkətlərin rəhbərləri tərəfindən bu gənclərə daha da maraq atdığına görə biz yazdığımız biznes planların təqdimatı üçün başa dəvət olundu və biz də Xanlənçaran könüllüləri olaraq 30 nəfər komanda heyəti şəklində biznes planı iştirakı Bakıya getdik və ayrı komandalarımız hər birini öz biznes planı, yazdığı biznes planları təqdim etdi və ən əsası uğurumuz oldu ki, bizim ilk üç yeri, bir və ikinci üç yeri Xanlənçaran könüllüləri olaraq götürdük. Lənkəran şəhəri ilə bərabər digər şəhərlərdən də komandalar var idi. Həmin biznes planın təqdimatında Bakıda hər üç yeri Lənkəran komandası tutdu. Təbii ki, komandanı təşkil edəndə bizim könüllərimiz idi. Və bu da çox böyük bir sevinc idi, çox böyük bir uğur idi bizim üçün. Həmin təlimdə olduqca uğurlu təlim oldu və həmin təlimlərdə iştirak etməyim mənə çox şeylər qazandırdı. İlk öncə layihələrin yazılmasını və komanda işini necə olduğunu, bir komanda ilə birlikdə işləməyimi öyrəndim. Könüllü kimi fəaliyyət göstərəndən sonra artıq biz kollektivin fəaliyyət dairəsi genişlənirdi. Bunun nəticəsi də o idi ki, biz artıq Azərbaycanın böyük təşkilatları ilə əlaqə saxlaya bilirdik, bir-birinin təlimlərində iştirak edirdik. Bu təşkilatlardan biri də Azərbaycan Skautlar Assosiasiyası idi. Bu təşkilatın təşkil etdiyi təlimlərdən biri də Türkiyədəki liderlik təməl kursu oldu. Gənclər İdman İdarəsinin bizə verdiyi dəstək ilə biz Lənkərandan 4 gənc olaraq, ümumən Azərbaycanın 50 gənc olaraq Türkiyənin Bolu dağlarında təlimdə olduq. 5 günlük kamp həyatı yaşadıq.
scout kimi fəaliyyət göstərdi. Scoutluq da odur ki, bir təşkilat növüdür. Siyasi olmayan bir təşkilat növüdür. Heç bir siyasi sosial bir əlaqəsi yoxdur. Din, irq, dil seçimi ayrı seçkiliyi olmadan hər kəs bu kollektivdə fəaliyyət göstərə bilər, scout ola bilərdi. Xanlıkan könüllərinə qoşulduqdan sonra həqiqətən inanılmaz əziz uğurlar əldə etmişəm. Hər şeydən və gözəl dostlar qazanmışam, gözəl rəhbərliyi tanımışam. Çoxlu tədbirlərdə iştirak etmişəm, özüm-özümü inkişaf etdirmişəm. Daha çox-çox nailiyyətlər əldə etmişəm, həqiqətən. Bu nailiyyətlərdən biri Nayaranın və BNT-nin Gənclər Fondunun birgə təşkilatçılığı ilə Gənclər Mərkəzində bizim 5 günlük təlimimiz olub və mən də oranın iştirakçılarından biri olmuşam. O təlimə qoşulduqdan sonra Xanlıkan könüllərinə qoşulmağa başladım. Və biz hər birimiz zarafat, yəni öz aramızda bu tədbiri bizi birləşdirən dəyər adlandırdı. 200 şümundan əvvəl Nayaranın hazırladığı gender bərabərsizliyi təlimi var idi və biz o təlimdə çox şey öyrəndik və istəyirik ki, biz öz öyrəndiklərimizi başqa bilməyənlərə də öyrədib, özümüzü inkişaf etdirdiyimiz kimi onların da inkişaf etməyində bir az da olsa öz əməyimiz olsun. O təlimlərində əsas məqsədimiz danışıq təzibi, danışıq qabiliyyətini inkişaf etdirməsi oldu. Məhz əsas debat təlimlərinin nəticəsində də debatda iştirak etdiyim üçün artıq müəyyən bir yerlərdə, müəyyən tədbirlərdə öz çıxışımı, öz nitqimi düzgün şəkildə çatdıra bilirəm və artıq müəyyən bir auditoriya qarşısında kompleks yaranmır ki, burada öz çıxışımı artıq müstəqil şəkildə ifadə edə bilirəm. Mən uşaqkən həmişə arzulamışdım ki, mən böyüyəndə rəssam olum, çünki yaxşı əl qabiliyyətim var idi. Amma bu arzumu həyata keçirə bilmədim. Böyüdükdən sonra universitetə daxil oldum. Bir gün dərs zamanı bizə bir məlumat gətirdik ki, yəni çatdırdılar ki, sərgi olacaq əl işlərlə bağlı. Kimin əgər əl işlərlə bağlı bir sərgisi varsa, bizə təqdim eləsin. Və mən, biz də demək olar ki, uşaqlar hamısı mənə məsləhət görürlər ki, mən bu tədbirə qoşulum. Və mən də əl bacaracağım olduğu üçün bir rəsim sərgisi hazırladım və bu sərgiyə qoşuldum və yaxşı ki, qoşuldum. O sərgiyə qoşulduqdan sonra mən Xanlıkan könüllüsünü tanıdım və o qrupa daxil oldum. Artıq ikinci ildir ki, mən o qrupdayam. Mən ümidvaram ki, bundan sonra da yeni-yeni sərgilər keçiriləcək və mən də öz əl işlərimi bu sərgidə göstərəcəm, təqdim edəcəm və inanıram ki, Xanlıkan könüllüsünə qoşulduğu üçün heç vaxt peşman olmayacaq. Bu mənim gələcək fəaliyyətimdə qazandığım uğurlarda böyük rol oynayacaq. Bundan sonra inşallah gözəl sərgilər keçiriləcək və mən də öz əl işlərimi bu sərgidə təqdim edəcəm. Xanlıkan könüllərinə 3 qısa metrajlı film və 1 saatli film çəkmişəm. İlk qısa metrajlı filmimiz Məni Anla qısa metrajlı filmimiz oldu. İlk filmimizə baxmayaraq Bakı Oskar 2 qısa metrajlı film festivalında diplomla mükafatlandım. PAK sinema kino zallarında təqdim olundu. Sonra bundan həvəslənərək Həyat Labirinti adlı kimsəsi uşaqlar həss etdiyimiz qısa metrajlı film ərsəyə gəldi. Bu filmimiz sosial mediada və mətbuatda çox böyük səsüyə səbəb oldu. Bu filmimiz kimsəsiz uşaqların ana qayğısından uzaq olmalarından bəhs edirdi. Amma ən böyük uğurlu filmimiz üçüncü filmimiz oldu. Bu Şirin Yalan adlı qısa metrajlı filmimiz Bakı Oskar 2 qısa metrajlı film festivalında diplomla mükafatlandı. Azərbaycan ailəsi film festivalında sosial mediada ən çox bəyənilən film mükafatını aldı və sosial maarifləndirici ilin filmi mükafatını aldı. Keçən ilin bu günləri xalqımızın çox ağır bir faciə olan Güləşli faciəsini yaşadıq. Təbii ki, biz Xanlıkan könüllərdə buna bir gənə qalmadıq. Buna görə də biz Sonuncu Günəş adlı qısa metrajlı film çəkdik. 5 dekabr 2015-ci ildə günəşli yatağında baş verən faciə nəticəsində həyatını itirən neftçilərin xatirəsində biz bir yeni video çarx çəkməyə özümüzə həm mənəvi borc bildik. Buna görə də biz Orxan Cavangirə təşəkkürümüzü bildiririk ki, o bizim üçün hər cür şəraiti yaratdı və biz bu video çarxı çəkdik. Həqiqətən də video görüntü internetdə çox böyük marağa səbəb oldu. Bütün sosial şəbəkələrdə təkcə onun baxış sayı 1 milyonu ötdü. Bundan başqa keçirilmiş tədbirlərdən özümün şəxsən iştirak etdiyim tərkəsi internetlə bağlı oldu.
Təhlükəsiz internet əsasən orta məktəb şagirdlərinə keçirildi. Bu orta məktəb şagirdlərini seçməkdən məqsədimiz əsasən şagirdlər internetdən istifadə üçün daha istifadəyə başlayırlar. Və ona görə də internetin təhlükəsizliyini onlara çatdırdıq. İnternetə necə istifadə etmək lazımdır, hansı saytlardan necə istifadə etmək lazımdır. Bu növdə təlimlər keçdik və inanıram ki, onların xeyri oldu. Xan Lənkəran könüllüsü olaraq bir çox təlim və tədbirlərdə, həmçinin aksiyalarda iştirak etmişəm. Aksiyalardan biri də qan vermə aksiyası olmuşdur. Qan çatışmamasında əziyyət çəkən insanlara yardım etmək idi. Həmişə qan vermə aksiyasında iştirak eləmək istəyirdim. Lakin 18 yaşım olmadığı üçün məndən qan götürmürdülər, yəni qəbul eləmədilər elə bir şeyi. İlk dəfə qismət oldu mənə Lənkəran şəhər mərkəzi xəstəxanasında qan şöbəsində qan vermə aksiyası idi. Onda qan vermədə iştirak elədim. Düzdür, məndən o qanı götürdülər, mənə heç bir şey olmadı. Yəni, evdəkilərim çox narahat olurdu, olmaz elə şey, sənin qanın azdır falan. Lakin məndən götürülən qan kiminsə həyatında böyük bir önəm kəsb eləyirdi. Yəni, onun o qana çox ehtiyacı vardı. Yəni, bu mənim üçün çox, necə deyim, insan yaxşılıq etdikcə, mənəviyyatı daha çox güclənir, zənginləşir, daha özünü vicdanın cəhətdən daha yaxşı hiss eləyir və bu hər şeyə ən qiymətli bir şeydir insan üçün. Asan xidmətdə olan könüllülük fəaliyyətimiz ondan ibarətdir ki, digər tədbirlərdən fərqlidir. Çünki başqa tədbirlər asan könüllülərin orta məktəblərdə, orta məktəb tələbələrinə, kollecilərə göstərilirdi, təlimlər keçirildi. Lakin bu sırf əhali arasında, Lənkəran əhalisi arasında oldu. Onlara xidmət etmiş olduq. Müəyyən sənədlərin hazırlanmasında və yaxud da digər işlərdə kömək etmiş olduq və yüksək səviyyədə də təmsil edirik. Bundan başqa asan xidmət Lənkəranda da müəyyən vaxt ərzində fəaliyyət göstərdi. Bundan başqa yaxan könüllərimizdən masalda yeni açılmış asan xidmətin açılışında və ondan sonra 2 aylıqda orada xidmət göstərdilər. Biz Teymurla birlikdə çox vaxt hərbi hissədəki konsertləri təşkil edirik. Və üzərimizə düşən işi çox sevirik. Xan Lənkəran könüllüləri yaranandan sonra biz bir çox layihələrdə uğura imza atmışıq. Mənim ən çox xoşuma gələn layihələrdən biri Paşa Bankın təşkil etdiyi Junior Achievement layihəsi idi ki, orada hər zonadan elib ki, Azərbaycanın bir çox yerlərindən iştirakçılar gəlmişdi. Sevindirici hal bu idi ki, birinci, ikinci, üçüncü yerlərin hamısı Lənkərana verildi. Və biz də bu layihədə iştirak edirdik. Bir çox təlimlər, tədbirlər, yəni gənclərin inkişafı üçün, şəxsi inkişafı üçün nə lazımsa demək olar ki, bu idarədə təşkil olunur və şərait yaradılır gənclər üçün. Bizim uğurlarımızın səbəbi olaraq isə mən buradakı mehribançılığı, çalışqanlığı və səmimiyyəti görürəm. Nə yaxşı ki, Xan Lənkəran könüllüləri ailəsinə qoşulmuşam. Və belə bir şey, belə daha doğrusu bir qənaətə gəlmişəm ki, buradakı bu bayaq sadaladığım həmin o 3 predmeti Respublikamızın bütün sektorlarına tətbiq edə bilsək, Azərbaycanın inkişafında fantastik göstəricilər görə bilərik. İnşallah biz bunu cənub zonasında Lənkərandan, yəni bu otu burada qalmışıq, inşallah bütün Azərbaycana bürüyər. Və bugün biz Xan Lənkəran könüllüsü olaraq bir çox uğurlara imza atmışıq və bizim hər hansı bir layihədə məqsədimiz öndə iz qoymaq deyil, sonda imzamızı atıb getməkdir.